آخرین سفره افطاره قناغم بو گیزه. آخرین سفره افطاره قناغم بو گیزه. سبحه زک یتمارم اللهم اویاغم بو گیزه. یقشر سفره احسانن الیم بوشدو منیم. Vəli rəhman aduva çox ürəyim, xoşdu mənim. Xət çəkərsəm bu gecə cürm o qunahim pozular. Dəftərindən mənim əmalı siyahim pozular. Şəbi qədründə mübahat elədim sübhə kimi. Min bir adünlə münacat elədim sübhə kimi. Ahiyə saxladım Allah ki əlimdən tutasan, sübhəcək ağladım Allah ki əlimdən tutasan. Andı verirəm səni Allahlığın xatirinə, andı verirəm səni Allahlığın xatirinə, o zamani ki dəyər kovnu məkan bir-birinə, Xofidən küll xəlayiq çağırar dağdə səni. Səslənər ateşi suzanı da yandırma məni. Əff elə, əff elə, yalvarıram dərgəhvə mən bu səyaq. Razi olma ki çalam otlar içində ələyaq. Mahı qufran qutarır, mahı qufran qutarır. Həsrəti qəlbimdə qalur, bu xəbər arif olan bəndələri dərdə salur. Əlvi qovza göyə sarı elə razı niyaz. Feyziya hər bilici bəndə diliyəcən, belə yaz, nə gözəl nimətidir. Qiymətini bilmədik heyf, qəlbidən məsiyyətin tortozunu silmədik heyf. Allahümmə cəl siyami fihe بالشكر والقبول على ما ترضاه ويرضاه الرسول محكمة فروعه بالأصول بحق سيدنا محمد وآله الطاهرين والحمد لله رب العالمين إي الله Səni ant verirəm seyyid və ağamız olan Həzrət Muhammed sallallahu aleyhi və alihi və səlləm və onun paç əhli beytinin haqqına ki, bu ayda mənim orucumu sən və sənin Peyğəmbərin razı olduğu kimi mükafatlandırıb qəbul et və bu ayda etdiyim sən istəyən və müstəhəb əməllərimi Orucun vasitəsilə qiymətləndirib, möhkəmlət. Bismillahirrahmanirrahim. Ulduzlar proqramının əziz, mümin, oruç tutan tamaşaçıları, hər vaxtınız xeyr olsun. Səhər telekanalından Ramazan ayının 30-cu günü və son günü axır dəqiqələrində bu proqramı müşahidə edirsiniz. Öncədən sizi təbrik edirəm. Fitr bayramı münasibəti ilə təbrik edirəm ona görə ki, başa-baş bu
orucluq ayını birlikdə yaşadıq, mənəvi anlar keçirdik və çalışdıq əlimizdən gələn ehsan, xeyrat Allah yolunda yoxsullara edək və duamız inşallah etdiyimiz münacatlarımız Allah dərgahında qəbul olmuş olsun. Bu axşam çox əziz axşamdır. Daxil oluruq fitr axşamına və ona görə çox əzizdir ki, müteal Allah bu axşam və sabahı bütün o kəslər üçün ki, oruçluq ayının şəənini, mənzilətini qoruyub, ona rəayət ediblər, oruç tutublar, onları mükafatlandıracaq. Qalən Nəbi sallallahu aleyhi və alihi və səlləm, فإذا كانت ليلة الفطرة وهي تسمى ليلة الجوائز أعطى الله العاملين أجرهم بغير حساب. Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem buyururlar elə ki fitr axşamı oldu, gecəsi çatdı ki həmən caizələr mükafatlar gecəsidir. Allah Teala hesabsız və saysız bəndələrini mükafatlandıracaq. İnşallah bugünkü proqramda sizin diqqətinizi cəlb edə. Qonağımız da olacaq Ulduzlar proqramında. Sizdən dəvət edirəm bir reportaja baxasınız. Buyurun. Bərnamə cəşni Qoruyucan Şəhristan sərayində bərquzar oldu. Mövzu bu bərnamə kömək be zindaniyan niyazmənd və məhkumin malidir. 640 nəfər zindanı ustanda məhkumin mali varımızdır. Bu münasibət ماه مبارك رمضان بهتر مناسبتdir ki ستاد مردم یردیه تحت عنوان جشن گلریزان مؤمنین و خیرینی که بو جهت پیش قدم بلار بار دعوت الی بو برنامه برگزار الی ان شاء الله بلارن وسیله سینن بر مساعدت اولنا در جهت رعایی به اشخاصی که صرفا به خاطر لحاظ بدهی های مالی زندان دادند. چه بهتر که بو باشدماق انسانın öz malından və o daştələrindən olan. Hudud 278 nəfər zindandan azad oldular. Dər hudud 12 milyard tuman bunların bedehisidir. Əlbəttə bunların bir bəxşi dər cəhət təlaş əzizan mürədə bəxşiş tələbkarlar qərar tutub. Bir bəxşi kömək های mərdumi və ستاد دیگه مرکز və həmçinin nusayədət های banki ki əncam dutə məzmuan 12 milyard tuman ki bunların bedehisi var. بیش از مبلغ 180 میلیون تومان بیر جمع‌آوری اولوندی و انشالله بو مبالغ صرف olacaq او زندانیانی که جرایم غیر عمده و مالیه محکوم اولوبلار و شهرستان سرینی زندانلرینه چوق اختصاص تاپاجاق بولار او افراد دولار چی بدهکار دولار ندار دولار بزهکار دولار از باب نداری زندان دادولار انشالله زمینه آزادی بو تعداددا بو illəri تا عید فطر فراهم اولا و بو سرپرستهای خانواده از خانوادهلرنا قیدن الحمدلله مردم استانımız bu zəminədə fəaliyyət ayı müəssir və münasibləri vardır və əlhamdülillah o cür ki qozarışlarda da müşahidə elədiyiz və cəriyanda olduyuz. Xudarı şükür yaxşı bir qədəmlər götürülübdür. İnşallah bundan çoxdur, bundan artıqdır eləyə bilək bu köməkləri yetirək bu niyazmənd xanıvadələrə, niyazmənd insanlara o gün olə ki bizim heç günə zindani mərbut be cərayim mali və cərayim qeyrəmd olmuyor inşallah. Bəli, İran İslam Respublikasında Qoruyucan adlı bir mərasimdən reportaj gördük. Şükür Allaha, Ramazan ayında həqiqətən belə mərasimlər, xeyrat, ya demiş necə deyərlər, məbərrat, xeyr işlər üçün mərasimlər həqiqətən çoxdur. Və demək olar ki, Ramazanın bərəkətini həddindən artıq artırıbdır
cəmiyyətimizdə. İnşallah ki, qonşu ölkələrdə, müsəlman ölkələrdə də bu cürdür və artıracaq inşallah bu mərasimlər. O cümlədən Qolrizan adlı bir mərasimdir. Bu mərasim ona görədir ki, o insanlar ki, hadisələrin üzündən mali təziklərə düşüblər, sıxıntılara düşüblər, müflis olublar. Ya bir avariya eləmək nəticəsində birinin qan bahasının pulunu verməlidirlər, verə bilmirlər və həbsə düşüblər. Xeyir insanlar yığışırlar, birlikdə olurlar, pul qoyurlar ortaya və bir çoxunu azad edirlər həbsdən. Ki, hər il bu baş verir və şükür Allaha ki, ustanlarda, əyalətlərdə yox, hətta kiçik şəhərlərdə də belə mərasim keçirilir. Və artıq Ramazanın gözəl adət ənənələrinin birinə çevrilibdir. Bugün o xeyriyyəçi qardaşların biri bizim Ulduzlar proqramına qonaq gəliblər. Cənab Şüuri, çox xoş gəlibsiniz, Cənab Şüuri, minnətdaram. Təşəkkür edirəm, mən sipas gözarım, dəvət üzrə, xidmət sizə varam. Cənab Şüuri, biz demək olar ki, bu Ramazan ayı başa-baş müxtəlif xeyriyyəçilərlə həm söhbət olmuşuq, müxtəlif sahələrdə çalışırlar. Siz də bugünkü bizim qonağımızsınız. Mali və demək olar ki, maddi, iqtisadi çətinliklər üzündən həbsə düşən şəxslərin azad olmasına kömək eləyənlərdən birisiniz. Xaçın. Biz istəyirik görək, necə oldu siz? Öz işiniz, öz yüzü bir təqdim edən öz işiniz nədir? Mənim əsli işim besela şuğla azaddır və bazarda məşğulam. Bazarda işləyirsiniz, ticarətlə. Biznesinlə məşğulam. Və eyni zamanda ticarətdən qazandığınızın bir hissəsini hiss eləyibsiniz ki, bu yolda xərcləyirsiniz. Bu mərasimdə necə olur? Mərasimi siz də izah edəsiniz, tozih edəsiniz, biraz artıq rahat başa düşək. Dən mürədi mərasimi azadı, yəni zindanı, yəni qeyrəm ki, nəzir oldu, biz bu mərhələyə daxil olduz. Daxil olduq. Ərzan bu huzur. Biraz da çalışın Azəri, daha çox Azəri danışasın. Hətmən, hətmən. Tehranda uzun müddət olubsuz, ona görə. Bəli. Biraz farsı danışın. Mənim ağam ki, rəhmətə getdi. Allah rəhmət eləsin. Allah vadisə rəhmət eləsin. Vəsiyyəti bu idi ki, həman ki, müstəhzər söz, hər müsəlman eləyə bilər ki, sülsü malın özünə çıxa. Üçdən birini. Üçdən birini çıxa. Mənim ağam rəhmətlik vəsiyyəti var idi və sülsü malın özünə çıxmışdı. Və mən bəd az in ki, bu məbalıq müşəxəs oldu. Ki miqdarı nə qədərdir? Ki miqdarı nə qədərdir, bəli. Bu miqdar sülsün xaric elədim o məbləqdən. Və təsbim tutdum ki, çi nəhvi bunu nədür xərcləyək. Çünki dər vəsiyyətnamə mənim ağam qeyd olmuşdu ki, bu pul gərək sərfi xeyrat o, məbərrat ola. Və bəd az məşvirət bir iki dənə əziz dostlardan bu nəticəyə çıxdı ki, nisfi bu məbləği ixtisas verək, bəli, sərfi azadi zindaniyanı qeyri əmd. Onları ki, zindana həbsə düşüblər. Həbsə düşüblər. Ər ruyə yəni təqsirkar deyillər. Təqsirkar deyillər, bəli də. Bənavini müxtəlif də, nümunələri müxtəlifdir. Bəli. Misal üçün biri baxırsan deyirəm, maşınla avariya eləyibdir, birdən baxsan, bir nəfər ölübdür, onun qan bahasına görə pula qan bahasına görə, bəli. Biri baxırsan, borca düşübdür, borca ödəyə bilməyib. Gedibdir məsələn bir şəxsidən bir pul alıbdır. Müşkülatı varırmış, giriftarırmış, pul alıbdır, eləyəmir verə, vəxtində verə və tərəf pulun istəyirmiş verəmiyibdir, bəli, bu halətdə bəcət düşübdir bir həbsə. Ənavinin müxtəlifdir da, ənavinin müxtəlifdir və hamısı qeyri əmdidir da, bəli, qeyri əmdidir və biz bu tofiq idi ki, bu məğuliyyə vardılaq. Şükür Allaha, Allah bu ləhzələrdə ki, artıq İran İslam Respublikasında azan deyilir, Cənab Şüurinin atasını qəni-qəni rəhmət eləsin ki, özü öz həyatında malının sülsünü ayırıbdır, yəni üçdən birini ayırıbdır və mərhəba bu oğlanlarına, övlatlarına ki, nə yaxşı atasının vəsiyyətlərinə əməl ediblər və onun istədiyi kimi indi bu bütün bu işlərin savabları onun ruhuna çatır. Biz də bu ləhzələrdə ki, azan ləhzələrdir İran İslam Respublikasında onu salavatla yad edirik və sizdən də
dəvət edirik ki, sujetimizə baxasınız. Allahumma salli ala Muhammed ve ali Muhammed. وَاعْتَصِمُوا بِحَبْلِ اللَّهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا. بسم الله الرحمن الرحيم. أنا اسمي سندس. Benim adım Sündes Seydavidi. 14 yaşındayım. İordaniye ülkesinden bu müsabakalarda iştirak edirəm. Birinci dəfədir ki, İran İslam Respublikasına gəlirəm. Qur'an-ı Kerim əzbərləməyi 7 yaşından başlamışam və 11 yaşındaykən artıq bütün Qur'anı əzbərləmişdim. İranda keçilən beynəlxalq Qur'an müsabakələrində məktəblər bölməsində və İordaniyanın Vəqflər Nazirliyi tərəfindən iştirak edirəm. Bizim ailəmizdə hamı uşaqlıqdan Quranı əzbərləməyə başlayır. Bibilərim, əmlərim hamısı Quranı əzbərləyiblər. Bizim ailədə xanımlara bibim Quran elmlərini öyrədir, kişilərə isə əmim. Amma hamımız təcvid əhkamını əmimdən öyrənmişik. Biz öz ailəmizdə Quranı öyrənirik, amma cəmaat ümumilikdə Darul Quran məscidlərinə gedərək Quran təlimi alırlar. Mən Quran-ı Kerimə əzbərləməyə başlayanda hamı mənə deyirdi, nə üçün təhsilin kənarında Quran öyrənirsən? Çünki dərslərində problem yaranacaq və geridə qalacaqsa. Amma əksinə oldu. Quran dərslərində də birincilik qazanmağına səbəb oldu. Mən həm yaşıdlarıma tövsiyə edirəm ki, mütləq Quranı əzbərləməyə başlasınlar. Quran əsla onların təhsilinə mane olmaz. Əksinə onların təhsil sahəsindəki müvəffəqiyyətlərini də artırır. Mən Quranı əzbərləməyə başlayanda sinifin birincisi oldum. Mən Quran hekayələrini oxuyub, ailəmin kənarında həmin hekayələr haqqında söhbət etməyi çox sevirəm. Hətta deyə bilərəm ki, mən valideynlərimin kənarında olmaqdan çox bibimin yanında oluram və vaxtımı Quranla keçirirəm. Mən bir mövzuya da işarə etmək istəyirəm. Həmişə yerli müsabiqələrdən qabaq, gecəni bibim gildə yatanda məndə qəribə bir sakitlik olur və hiss edirəm ki, mütləq müvəffəq olacağam və birinciliyi qazanacağam. Həqiqətən də belə olur. أعوذ بالله من الشيطان الرجيم
وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبٌ أُجِيبُ دَعْوَةَ الدَّاعِ إِذَا دَعَانِ فَلْيَسْتَجِيبُوا لِي وَلْيُؤْمِنُوا بِي لَعَلَّهُمْ يَرْشُدُونَ صَدَقَ اللّٰهُ الْعَظِيمُ Allah Teala bir ayette buyurur. Müminler eğer Perverdigarı üz tutsalar ve dua etseler, mən dualarını icabet ederim. Elbette bunu da bilmeliyik ki, bazen Perverdigar bazı duaların icabetinin qiyamete saxlayır ki, o dualara daha büyük savab ve əcr inayet etsin. Yani qad yakun Allah subhanahu ve taala qad dakhara al-istijaba ila al-ajr al-azim yawm al-qiyamah. Allahumma ihdina fi man hadayt wa 'afina fi man 'afayt wa tawallana fi man tawallayt wa barik lana fi ma a'tayt وقنا واصرف عنا برحمتك شر وما قضيت إنك تقضي ولا يقضى عليك إنه لا يعز من عاديت ولا يذل من واليت تباركت ربنا وتعاليت وَصَلَّى اللّٰهُمَّ عَلَى سَيِّدِنَا مُحَمَّدْ وَعَلَى آلِهِ وَأَصْحَابِهِ وَسَلَّمَ تَسْلِيمًا كَثِيرًا الحمد لله bu bacımız Seyid abinin söhbətlərini eşitdik. Yaşına baxmayaraq çox hələ ilkin yaşlarındadır. Qur'anla görünə gözəl tanışdır. Qur'anın alim mənaları ilə, məfhumu ilə tanışdır. Bəzən həyatda biz adamlara rəst gəlirik ki, 50 yaşında olmaqlarına baxmayaraq belə mənaları heç vaxt duymayıblar, dərk etməyiblər. İnşallah çalışaq nə qədər eləyə bilirik Qur'anla bir valideyn kimi ünsiyyətimizi yaxınlaşmamızı çoxaldaq ki, övlətlərimiz da bu cür para gəlsinlər, böyüsünlər. Qonağımız cənab Şuuridir. Reportajımız da var. Əlbəttə qısaca söhbət edək, sonra inşallah reportajı təqdim edərik. Cənab Şuuri, bu il neçə nəfər sizin o mərasimdə azad oldu? Qısaca buyurun, mümkün olsun. Bəli, mən özüm neçə nəfər iqdam eləmişəm? 16 nəfərə. Maşallah. Bəli. Onların içlərində o iki çox maraqlıydı, mühüm müydü? Siz qərara gəldiniz ki, köməkli eləyəsiniz o həbsidən azad ola kim idi? Az nəzəri... Adını deməyin. Yəni, vəziyyəti bir cürə idi ki, çıxması çox yaxşı oldu. Bəli, xoq, mühürət var idi ki, biz ki, iqdam elədik. Məsələn, 8 dənə bunun uşağı var idi. Ki, bu... 8 dənə uşağı? Bəli, 8 dənə uşağı var idi. Siz hesab edin, bu əgər qalsaydı həbsidə, nə müşkülat olacaqdı, bərai 8 nəfər və əyalı. Maşallah. Bəli. Allah tazı rəhmət eləsin. Əziz olasın. Ruhu... Bəli, əziz olasın inşallah. Ali dərəcətdə. Əziz olasın inşallah. Mürət var idi, 3 dənə uşağı var idi. Ənavini müxtəlif var idilər. Özə əksərən mütəhil idilər. Bəli. Yəni bu 16 nəfərdən bəli, evli idilər. Fəqət bir nəfər evlidir idi. Çox yaxşı. Allah qəbul eləsin. Ramazan gəlişin huzurlu idi, gedişin hüznlü. Amma iftar süfrələrini, ehsan süfrələrini unutmayacaq. Raqqat ayna ya şəvqan və li tayibətə zərəfət əşqan fəətəytü ilə həbibi fəhdə ya qalbu və rifqan salli alə Muhammed. Hududu 8 ildir təsisi bu heyətdən ki, bərqərar olubdu, geçirir. Bu heyətində məşyi buydu ki, mərrifiyyə
فرهنگ اسلامی به معنای اخص که در این حیث المجموع تفسیر قرآن و اینکه شخصیت های مذهبی حضرات 14 معصومون و رجال الله ارد استفاده الله و ارده برداشت معنوی اونا و اونların شخصیتی معرفه اولا به نحو احسن. کلیه ایام دا 4 gün 5 gün برنامه‌مز اولار برنامه‌لرمز به نحو اسرن اجرا اولار و بسری معنی هیئتی که عرض لدم خدمتسه به معنی واقعی بیز الیا بیلمیشوق کی olmayanların bir seri bibezahatlerin elinden tutaq ve hemşe de bunu inşallah peyro ve bu işler varıq ki bir kömək dostan ve tamam əsatir muhterem heyet. دعای توسل خونونار سورا تلاوت قرآن کریم اولونار و سورا بیر آقای هست واردلار که جلر موعظه لر و به نحو احسن و معرف شخصیت ها از راه 14 معصوم هیئت محترم مکتب الحسین آذربایجانی های مقیم کرج 800 یل موندان قباق تاسیس اولوب رحمتلی حاجی محسن افقی bunu təsis ediblər və keçərlər kəlam bugünkü gündə ki, var xidmətinizdə bir ildir Allahın rəhmətinə gedib. İlahi bütün nemətlərinə görə şükr edirik. Çox yaxşı anlar yaşadıq Ramazanda. Ehsan süfrələri, itam süfrələri, bir-birimizin kənarımızda oturduq, itam elədik, sənin bərəkətindən, nemətindən bəhrələndik. Dostluqlar, məhəbbətlər bir-birimizin arasında olduqca çoxaldı. Nə yaxşı günlər keçirdi ilahi. Və inşallah ki, bu ənənələr, adətlər, İslami cəmiyyətlər arasında davam edir. Qonağımız cənab Şuuridir. Çox hörmətli qonağımız var, Ulduzlar proqramının qonağı. Atasından da gözəl yad etdilər, zikr etdilər, atası rəhmətə gedib. Atası həyatını dəyişməmişdən öncə malının bir hissəsini xeyratda xərcləməyə üstən birini vəsiyyət edir və bu övladları da o vəsiyyətə sadiq qalırlar və ən gözəl şəkildə o vəsiyyəti yerinə yetirirlər. İstəyirəm buna işarə edəm ki, qısaca azana yaxınlaşırıq. Nə yaxşıdır ki, biz ölməmişdən əvvəl, o zaman ki, əlimiz üzülməyib dünyadan, özümüzün fikrimizdə olaq, özümüzə fikir eləyək. Malımızdan, əlimizdən gələn imkanlardan vəqf edək, xeyriyyə işlərə ki, inşallah ölüb gedəndən sonra onun savabı baqiyatı salihat olsun və bizə çatsın. Biz azana demək olar, Bakı üfüqü ilə Ramazan ayının son azanına və demək olar fitr gecəsinə daxil olmaq ləhzələrinə 2 dəqiqəmiz qalır. Siz bu 2 dəqiqədə Bəli. Bir cümlə buyurasız yenə bu adamlar ki, həbsidən azad olurlar. Mən bu əşxası ki, adamlar ki, azad oldu, Cənabay Nəzəfzadə, o setatay deyək ki, gedərdim, bilərdim bir şərti var ki, gərək bunlara buyurasız ki, hətmən əgər namaz qılmırlar, inşallah namaz qılırlar. Azad olandan sonra. Azad olandan sonra, bəli. Yaxşı, yaxşı bir dənə xatirə vardı ki, Kərək sitadındakı bizə buyurdular. Buyurdular ki, bir dənə zindanilərdən ki, həbsidə idi. Bu namaz qılmazdı. Bir gün ərzan bu huzur niyyət eləyir ki, namaz qıla zindanın və
Bəli, namazı cemaatində şirkət edir. Həmin gün ki şirkət edir və namaz qılır, xoşbəxtanə sabahsı hökm azadısı gəlir. Niyyət edir. Niyyət edir, bəli. Xoşbəxtanə sabahsı hökm azadı gəlir. Bu bir xatirə idi ki, onun istədim. Niyyəti ilə sizin niyyətiniz bir-birinə uyğun bəli, gəlir. Bəli, bəli. Şükür Allah'a, bəli. Şükür Allah'a. Bu bir tövfiq idi ki, bizə ki, bayis olduq ki, bu ağa bəli, namaz qılan olur. Xeyir işlər belədir. Bərəkət, bərəkət üstünə gələr. Qat-qat onun bərəkəti artar. Azan ləhzələrini eşidirik. Bu ləhzələrdən sonra artıq fitr gecəsinə daxil oluruq. İltimas-ı duamız var sizin hamınızdan və inşallah ki, yoxsulları unutmayaq. Ətrafımızda olan ehtiyaclı şəxsləri fitr günü xatırımızda olsun. Fitr zəkatı verməklə onları yad edək. Və inşallah ki, arzumuz, duamız İslam ümmətinə bu olsun ki, fitnələr, fəsadlar azalsın. Aşhadu an la ilaha illallah.
قاضي الحاجات يا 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 قاضي الحاجات Aziz tamaşaçılar, Fitr bayramınız mübarek olsun. Gecenin çeyinde yuvulan çiçek gözünü yedirdi sehere didirek Güneş gizliranda düşün turpağın Bu da güne serdi pek yarpağın Güneş gizliranda düşün turpağın O da güne serdi pek yarpağın Bülbül ile geldi gülü gürende Dedik şad olar varın derende Ededle baş çekti o da bak bana Abadir istedi büyük kirana Edeble baş ekti o da bak bana Abadir istedi büyük kirana Dedi el şad olar varın derende Bülbül dile geldi gülü gürende Dedi el şad olar varın derende Edeble baş ekti o da bağlana Abadir istedi büyük irana Edeble baş ekti o da bağlana Abadir istedi büyük irana Edeble baş ekti o da bağlana Abadir istedi büyük inana Adama baş ekti o da bakmana Abadir istedi büyük inana Aziz tamaşaçılar Bir daha təbrik edirəm bu münasibətlə Bu aziz bayram münasibətilə Allah oruç namazınızı qəbul eləsin Ali dərəcədə Və Allah fitr bayramı münasibətilə ki Mükafat bayramıdır, cəza bayramıdır Xeyr, səvab bayramıdır və Allah necə ki Peyğəmbər sallallahu aleyhi və aleyhin rəvayətində vardır. Saysız, hesabsız səvab, məbərrat, xeyrat bizim üçün müqəddər eləyəcək, yazacaq və səvab verəcək. İnşallah ki, bizim halımıza da şamil olsun. Bütün dualarınız, xoş arzularınız özünüz üçün, ailəniz üçün mənəvi, səadətli həyat arzu etdiyiniz günlər inşallah qarşıda olsun. Proqramımıza baxırsınız Səhər Beynəlxalq Telekanalından. Bunu xatırlatmaq istəyirəm ki, fitr münasibəti ilə bizim sabah və onun səhərisi, yəni iki gün dalbadal proqramımız olacaq. Proqramımızın amma saatı fərqli olacaq. Saat 10-dan, gecə 10-dan 11-ə qədər fitr münasibəti ilə Şad proqramımız olacaq. İnşallah ona baxarsınız. Bu saatda proqramımız olmayacaq. Bir də xatırlayıram, saat 10-dan 11-ə inşallah proqramı sizə təqdim edəcəyik. İki gün və aşıqlar olacaq, xanəndələr olacaq. Yaxşı inşallah proqram hazırlamışıq, sizə təqdim edəcəyik. Qonağımız cənab Şuuridir. Fitr axşamı bizim qonağımızdır. Cənab Şuuri, minnətdarıq ki, bu gözəl ləhzələri Ailənizin kənarında deyil, siz bizim kənarımızdasınız. Əlbəttə, onlara da minnətdarıq ki,
bu mümkün olubdur. Biz Fitr bayramı münasibətilə telefon bağlantımız olacaq. Cənab Hoçatəl İslam və Müslimin Talibi Niyə ilə. Hacıqa Talibi Niyə, təbrik edirik. Buyurun. Alo. Səsim çox yavaşdır. Mən bəli. Operatordan xahiş edirəm. Səsi bir az artırsın. Mənzərizə və əziz görənlərimizin xidmətini və işlənlərimizin və görənlərimizin xidmətini və bizə Azəri bacılarımız və qardaşlarımız bir tofiq olmadı. Mən xidmətçilərində olan bu programda və burada uzaqdan əllərini öpürük və sələm əzə deyirəm. Sağ ol, Asacan. Hacı ağa, fitr münasibəti ilə mən qısaca, mümkün olsa proqramımızın vaxtı azdır. Sizdən istəyirəm ki, izah edəsiniz ki, o fitrin, demək olar, namazı necə olacaq və fitriyəni biz necə verəcəyik? O barədə bir izahat verəsiniz. Əziz tamaşaçılar qrupda çox sual edirlər onu. Bəli, bəli. Bəli, əziz məhzələ ki, fitriyə bilərsi Məqam Məzəm rəhbəri İmam Xamiliyinin fətvası ilə hər nəfər 7000 tüməndir. Hər nəfərin fitriyyəsi 7000 tüməndir. İran pulu ilə 7000 tüməndir. Ki, çıxsınlar, sabah nahara zanda gələ fitriyyəni verələr. Bəli, kimlərə veriləcək o fitriyyə? Və sabah nahara zanda verələr. Bəli. Müstəhəbbidir ki, namazdan qabaq verələr. Yəni, fitr namazından qabaq fitriyyəni verələr. Amma bir nəfər evdə əgər çox düyü yiyir, məsələn, subhanə nahar şam, naharla şamı gündə düyüdür. Yəni, bunun qutu qalibi düyüdür, onda gəl düyüdən hesablayır. O yedirə düyüdən. 3 kilo hesablasın, ya düyü versin kasıba, ya da olsun ki, qiymətini hesablasın. Bir də hələ sabah müstəhəbbidir ki, təəkid olub ki, namazda şirkət edin fitir namazında və buyurublar ki, namaza gedəndə qiyamət əhvalatını yada salın ki, qəbirlərdən insan durar və rəşşərlə, xeyrlə gedər namaza besilər Allahın hesab-kitaba tərəf. Və bir dələ zadələrini alırlar, bir dələrdə xeyr məqbundurlar. Namazdan qutulandan sonra onlar ki, zadələrini alıblar, Şadı xəndan qeydirlər gülə-gülə. Necə biz namazdan qeydəndə qiyamətdə o cürdür. Qiyamətdə də olar ki, əz olsun ki, bir hər hal əməlləri salihdir və orada bir silah, yaxşı əməllər ənzam veriblər, biləxərə Şadı xəndan da gülə-gülə qeydəcəklər. Sabahın əmalından biri təkid olub ki, namaza, ki, həttmən namazda şirkət edin, behtər insan budur ki, başı açıq yerdə namaz qıla, yəni, açıq yer olar. Sad olmuyor, bir sıra səqfi olmuyor, damı olmuyor. Açıq yer olub orada namaz qılar. Əzim məhzələ ki, və namazın içini kəsdi və ondan sonra xutbələr də ki, qılınır. Xutbələr də namazla bahəmdir. Yəni, bəziləri namazda oturur, qılırlar, amma xutbə deyəndə durub qasırlar. Bəli, mən bacılarım, qardaşlarım, hosəli eləyin, elə xutbələr də qulaq asın, müxtəsər xutbə deyirlər, onlar da qulaq alsın, istifadə edin, inşallah Allah namazı orucunu qəbul eləsin. Sabaha deyərlər, yovul cəvaiz, xulası caizələr günü. İnşallah ki, hamız caiz alasın. Bu gecəyədən nə mənə Allah bağışlayıb möminlərdən və günahkarlardan, bu gecə neçə bərabər o, tamamı o 29 gecə, 30 gecənin bərabərini bir gecə bağışlayacaq. Odur ki, tamam bazı qardaşlarımıza, vətəndaşlarımıza dua eləyək və onların əslində rəhbərimizə dua eləyək, rəzmənlərimizə dua eləyək. İnşallah, Hacı ağa, çox minnətdaram. Çox qısaca buyurarsınız, o fitriyə zəkatını kimlərə verməliyik? Bəli, fitriyəni, əzim məhzələ ki, kasıb adamlara verə bilərsiniz, kasıb adamlara. Əgər famildə kasıb var, özü də barəm verir. Yoxsul adam, yəni yoxsul, məqsədiniz yoxsul. Əgər yoxdur, verir üləma, əmmi, müxtələm cəmaatın məhzələr ki, vardır, onlar versinlər, xeyr, özü tanısı kasıblara verin. O adam ki, əz olsun ki, seyiddir və kasıbdır. Bir dənə kasıbdır ki, seyiddir. Bəli. Qeyri seyidin fikriyyəsi ona yetirməz. Yəni, famildə bir dənə kasıb adam var, yoxsuz adam var. Və, amma seyiddir. Mən ki, seyiddərə mənim fikriyyəm ona yetirməz. Bəli. Amma seyidin fikriyyəsi hamıya yetirər. Ya da mən fərzən, mən seyidəm, məsələn. Mən familimdə qeyri seyid var. Mənim fikriyyəm həm seyidə, həm qeyri seyidə verə bilirəm. Amma saadat, qeyri saadatdan fitriyə alınmazlar. Bunlar isə bunu öz familiyyəndə versələ behtərdir. Kəffarə də ki, ay nəcəf saadə 2000 tüməndir. Bunlar ki, üzvləri var idi. Biləxələ oruç tutanmayıblar. Bir illə üstündən geçibdir. Xanımlar uşaqlarına süt veriblər, oruç tutanmayıblar. Bir il üstündən geçibdir. Əz olsun ki, onlar hər gününə 2000 tümən kəffarə versinlər. Amma o adamlar ki, əmdən oruçların yiyiblər. Hər gün iki oruçların yiyiblər, bir gün gələk qəzasını tutalar o sabahdan. Sabah şehir olmaz amma ondan sonradan da irif üçün olmaz.
bir gün qazalanca qılalar, hər bir günə də 120 min tümən kəffara verirlər ki, onlar 60 dənə fakir. Çox təşəkkür edirəm, minnətdarım, hacı iltiması dağımız var, sağ qalın. Sağ olasınız, Allah'a tapışırıq, sağ olun. Əziz tamaşalar, Ayətullah Amilinin söhbətlərdə fitr münasibəti ilə bağlı hazırdır. Buyurun, tamaşa edin. Bismillahirrahmanirrahim. Əzizlərim və əsərinə salamım var. Bu oruçluqda dualarınız müstəcəb olsun, oruç namazınız qəbul olsun. Eyd-i Fitr Allahın bayramıdır. Allahın bayramı əzhadır və fitridir. Allah onları bayram tutub. Çünki bu ikisində bəşərə çox böyük bir şeylər verib. Hasan zəşini tutarsan, əlvə çox əzəmətli bir şey gələ. Əlvə bir şey gəlməyə durasan zəşini tutarsan, adama nə deyərlər? Gələr əqli işləmir bunu. Bir ay oruçluqda Allah bizə bir şey verib. Ona görə deyir ki, fitri oruç tut. Əvvələn, bizə kəffi nəfs verir. Özü Quranda buraya oruç tutun, ta təqva tapasınız. Təqva kəffi nəfsə deyər. Yəni, sənin qudrətin ola, o yerdə ki, cəmatın namusuna dolaşacaqsan, dolaşmayasan. Beytül mala söküb dağıdasan, cəmatın əkin yiyəsən, yemiyəsən. Oğurluq eləyə biləsən, eləmiyəsən. Bir dənə yalanlarından məxədə sirvət əlvə gələ, eləmiyəsən. Həramın şirinliği var, o şirinlikdən soğuşasan, soğuşa biləsən. Bunu nə cür edersen? Orucuyla. Allah orucu bir ay oruçluğa koymayıp ki. Allah bir ay oruçluğa koydum. Ləalləkum tətəqun. Elə bu ayəni nazil edir bir ay oruçluğa. Oruçluq təmrindir. Mümarəsətdir. Ta sən eləyə biləsən, özündə bir ruhi qüdrət tapasan, sürüşkən yerdə sürüşməyəsən. Dünya bir yerdən sənə göz vırdı, əldən getməyəsən. Bundan sonra biz eləyə bildik, böyük ehsaslar özümüzdə yaradaq. Bildik ki, kasıb nə çəkək. Bildik ki, yoxsul nə çəkək. Bildik ki, yerə yıxılanın yerə əlindən yapışaq. Bunlar gözəl ehsaslardır. Bunlar gözəl əvatifdir. Biz bunu oruçluqdan aldıq. Oruçluqda Qədir gecəsində bizim bir gecəmiz 1000 gecəyə bərabər oldu. Biz oruçluqda bir ayı oxuduq, bir Quran oldu. Nəfəs saatı ibadət oldu, yatdıq ibadət oldu. Allah-u Teala yazımızı gövçək yazdı Qədir gecəsində. Yazımızı verdi öz əlimizə, gözün duğuyla, ibadətlə yazıb yazsın. Ona görə de ki, oruçluğun bu da bir əsəridir. Bir böyük əsəri oruçluğun budur ki, acdıq insanı bətər qalxızlar yuxarıya. Nə qədər insanın çətinliği var, bu bədənin ağır olmağındandır. Bu bədən nə qədər yüngül oldu, nə qədər riyazət çəkdi, belə insanın mənəvi əzası olar. Peyğəmbərimiz buyurdu, mən qabağa baxanda arxamı görəyəm. Bu nə cür gözdür? Elə bu cür qulağı da var, bu cür dili də var, bu cür sahəli ehsasları da var. Biz oruçluqda bunu yələ gətdik. Odur ki, fitir günü səhər sürdən Allahın mələhləri düşərlər, səstərlər oğdu ilə caizikum. Durun, durun, durun caiz özü alın. Allahım ta sizə caizə düzəldibdir. Odur oruç, fitir günü yomul caizədir. Bizim həmişə caizəmiz var. Belə də ölçü oruçluq ola. Bir keşə namaz qılıbsan, keşə ehsan eləyibsən, sənin yaxşı caizən var. Amma oruçluğun caizəsi çox məxsus caizədir. Çünki sənin ağzında durarlar, rivayətdə var mələhlər, səstərlər durun, caiz özü alın, elə ki, fitir namazını qıldılar qeydəndə, ya cəhənnəmə qeydər, ya beyişdə. Onlar içi gəliblər, Allah yaxşı bəndəlik eləyiblər, Allah-u Teal onlara verdiğin fitirdə birdən versə həlak olarlar. Onları Allah-u Teala böyle iluzini tədricən Allah verir. Ağır sözüm budur, mənim əzizlərim. Fitir bayramı zoxrıdır. Duasında o yüzden zohran ve şarafa. Ümmetin böyük zahirəsidir. Ümmet şarafından istifadə eləyə. Sazman-ı Milal kimi bir şeydir. BMT'nin məzməyi kimi bir şeydir. Allah-u Teala müsəlmanlara ictima qoyubdur. O ictimada yığışalar. Aləm İslamın dərdinə yetişələr. Niyə Qarabağ əlimizdən çıxıb? Kim bahis olub bu Qarabağ əldən çıxa? Niyə bu Qarabağ bizim əlimizə gəlmək? Niyə Azərbaycan hükuməti eləyə bilmək bu Qarabağın 20% torpaqdır? Azərbaycanın ən gözəl yeri deyəlindən çıxıbdır. Eyd-i fitri qoyublar, yığış. Niyə yığışmağın qabağını tutaysan? Niyə Məhərrəmdə cəmatın yığışmağın qabağını tutaysan? Qoy, cəmat yığışsın. Bunlar konjurədir. Aləm İslamda nə qədər dərd var, bəla var. Həcci qoyublar, nə üçün? Həcdə gəlib, ləbbeyk, Allahümə ləbbeyk deyib çıxıb gedəsən. Həcci Allah qoymuşam, qiyam əlindən. Qiyamdır, yəni yerdə qalan üçün qalxayıb qarıya. Həcci qoymuşam, mənafə əlindən.
Mən nə qədər mənfəət qoymuşam orada sənə. Eydi fitr, rivayətdə vardı, qərar veribdi Allah-u Teala bizim Peyğəmbərimizə. Buna görə ki, liyəkuna lilmüslimina idun yəctəməuna fih. Bir dənə bayram ola iştimai deyələr, aləm-i İslamın çalan məsləhətlərinə fikirləyib, çalan təsim tutalar, ta eləyə bilələr, izzəti ümmət-i mərhumiyə gətirələr. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu. Fitr bayramının bu gözəl ləhzələrindən Allahdan istəyirik, Allah dərgahından ki, bütün işğal olunmuş əraziləri Fələstində olan Qudsüdü, o cümlədən Qarabağı da inşallah tezliklə azad etsin və oranın haqlı xalqı, mülkü şəxsləri öz yerlərinə, torpaqlarına qayıtsınlar. Vaxtımız çox azdır. Mən sizdən təşəkkür edirəm, cənab Şuri. İnşallah ki, Allah köməyiniz olsun. Və inşallah bu xeyr məbərrat ki, atanız üçün başlayıbsınız, atanızın öz vəsiyyəti ilə davam etsin. Cənab Moin, buyurun sizdə. Bunu demək istərdim ki, sabah gecə və çərşənbə axşamı bizim verilişimiz davam edəcək. Bakı vaxtı ilə 10-11-ə qədər və İran vaxtı ilə inşallah Bakı vaxtı ilə 10-11-ə qədər və İran vaxtı ilə də 11-in yarısından 12-nin yarısına qədər. İnşallah. Sabaha qədər sağ qalın, sağ yaşayın. Allahın amanında, sağ qalın.